Artıq təlim məşqdəyik. Səhər saat 11-in yarısı birinci məşqimiz olur. Məşqə kimi səhər yeməyi saat 9-da və 9-dan sonra məşqə hazırlaşırıq. 11-in yarısı məşq başlayır. Məşqi bitirəndən sonra gəlirik, günorta yeməyi yeyirik, sonra dincəlirik. İkinci məşq saat 7-in yarısı başlayır. Məşqə kimi çay, kofe, şirniyyatla qidalanırıq ki, məşqə tam hazır olaq. Və ikinci məşqdən sonra şam yeməyimiz olur. Şam yeməkdən sonra da saat 23:00-da hamı öz otaqlarında istirahat edir. Səhər yeməyimiz əsasən idmançılarda soyutma yumurtadan olur. Çünki protein tərkibli şeylərdən qəbul eləmək vacibdir. Əsas üstünlüyü buna veririk. Gerkulesdən istifadə edirik səhərlər. Və bununla kifayətlənirik. Məşqə kimi çox yeməməyə çalışırıq, çünki məşqdə ağır ola bilər. Günorta yeməyimiz adətən olur, sup içirik, pervi. İkinci də yüngül yemək, langi, toyuq döşətindən istifadə edirik ki, çox yağlanma verməsin. Salatlara üstünlük veririk. Makaron deyərdim yeyirik, yüngül şeylər yeyirik ki, axşam həzm gec getdiyinə görə yatmazdan bir 4 saat, 5 saat əvvəl yeməyimizi yeyib qutarıq. Sudan başqa deyərdim ki, təbii şirələrdən istifadə edirik, amma ən çox adi su, çünki bədənə ən çox xeyir verən içkilərdəndir, adi su içmək lazımdır, həm yaydır. Bədəndən çox su gedir və o suyun qarşılığını ödəmək üçün gün ərzində ən azı 2 litr, yarım, 3 litrə yaxın su içirik. Uşaqlara tövsiyəm odur ki, bazı uşaqlara futbolu işini sevsinlər, həvəslə yanaşsınlar, həvəslə düşməsinlər. Öz işində, uşaqlıqdan belə peşəkar olmaq lazımdır. Çünki futbolun əsas şeylərdən biri budur, peşəkar. Öz işin və ciddi yanaşmalısan, istirahativi, yeməyivi, içməyivi bilməlisən və uşaqlara tövsiyəm odur ki, hər bir addımında futbolda, hər bir məşqdə ciddi və tam məsuliyyətlə öz məşqlərini etsinlər.